İqtisadçı ekspert Natiq Cəfərli isə düşünür ki, ölkədə bahalaşmanın artması hər an baş verə bilər. İqtisadçılar hər zaman ölkə rəhbərliyinə müəyyən təkliflər versələr də buna məhəl qoyan yoxdur. Azərbaycanda rəsmi statistik rəqəmlərə görə bu il inflyasiya, yəni qiymət artımı keçən ilə nisbətən xeyli azalıb. Rəsmi rəqəmlərə görə təqribən 3% civarında inflyasiya elan olundu Dövlət Statistika Komitəsi tərəfindən və rəsmi rəqəm kimi bu inflyasiya səviyyəsi götürülür. Amma burada iki məsələyə diqqət yetirmək lazımdır. Birinci məsələ odur ki, keçən il inflyasiya həddindən artıq yüksək səviyyədə oldu. Azərbaycan tarixində ən yüksək inflyasiya səviyyələrindən biri idi. Təqribən 16-17%-lik ərzaq inflyasiyası qeydə alındı və bu da keçən ilin fonunda, yəni keçən il sürətlə artan qiymətlərin fonunda bu ilin qiymət artımı keçən ilə nisbətən 3% civarında gerçəkləşdi rəsmi rəqəmlərə görə. 1 il 6 aya yaxındır ki, manatın məzənnəsi inzibati qaydada sabit saxlanılır və dollar qarşısında heç bir dəyişikliyə uğramır. Yəni bu inzibati qaydada tənzimlənən məzənnə rejiminə keçirilir. Və bu hər iki faktor Azərbaycanda illi inflyasiya səviyyəsinin rəsmi rəqəmlərdə göstərildiyi yaxın, yəni bir rəqəmli səviyyədə, keçən ilə nisbətən kifayət qədər az səviyyədə olmasına səbəb oldu. Amma bir mövsümü səbəblər də var. Azərbaycanda həmişə təqribən iyun ayından başlayaraq qiymət artımının sürəti azalır. Hətta bəzi ərzaq kənd təsərrüfatı növləri ilə üzrə deflyasiya da nəzərə çarpır. Yəni qiymətlərin az da olsa enməsini müşahidə edirik mövsümlə əlaqədar. Amma təqribən oktyabrın sonu və noyabrın əvvəlindən başlayaraq növbəti qiymət artımı dalğası Azərbaycanda həmişə baş verir. Mən düşünürəm ki, bu il də belə olacaq və təqribən noyabr ayından başlayaraq yerli istehsal məhsulları bazardan çəkildikcə həm kənd təsərrüfatı məhsullarında, həm ərzaq məhsullarında növbəti qiymət artımının sürəti artacaq. Və yeni il qabağı, yəni dekabrın təqribən 10-undan sonra bir pis ənənə var Azərbaycanda. Böyük bayramlar öncəsi, həm yeni il, həm Novruz bayramı öncəsi tələbatın artımı ilə əlaqədar qiymətlər də sürətlə artır. Və mən düşünürəm ki, bu il də belə olacaq və təqribən dekabrın 10-undan başlayaraq yeni ilə qədər ərzaq məhsullarının qiymətində növbəti artım dalğasını biz görəcəyik. Hökumət ilin sonunda rəsmi inflyasiya faizinin nə qədər elan edəcəyini deyə bilmərəm. Amma mən hər halda onu bilirəm ki, rəsmi inflyasiya səviyyəsi indiki 3%-dən daha yüksək olaraq dekabr ayında gerçəkləşəcək və insanlar öz ciblərində, öz gündəlik güzaranlarında qiymət artımını dekabr ayında daha çox hiss etməyə başlayacaqlar.